Hamıya salam dostlar, mən Mətin. Bugün sizinle yepyeni videomla karşınızdayım. Bugünkü videom gördüyünüz gibi PUBG Mobile olacak. Hakikaten çok maraqlı video olacak. Bugün böyle bir şey eləmək istedim. İndi sizinle dostumu bezdirəcəm. Yani ne gəldi eləyəcəm. Yəqin dəli olar. Yəni dəli olub qaçacaq məndən. Bilmirəm hansı dostumu eləyəcəm. Hansı dostum mənim yaxın olsa. Təbii ki peşman olacaq məndən oynadığına. Ama çalışacağım birinci olum bu dəfən. Geçen videoda 9-cu olmuşdum 4-cüyündən. Bu dəfən bilmirəm neçəncə ola bilərəm. Neysə. Baxaq görək neçəncə olacaq. Yuhu. Gedirik elə. Dostlar, məni dəstəkləmək üçün aşağıdan kanalıma abunə olmağı, bildirimləri açmağı və like atmağı unutmayın. Məni və Zəkan Mətin kanalından da dəstəklə bilərsiniz. Orada oranı 100 aboneye çatdıraq dostlar. Az kalıb 100 aboneye. Həqiqətən az kalıb. Görək çatdıra biləcəyik kimi 100 aboneye onları. Neysə. Dostlar, indi mən gördüyünüz xəritədə sarı yerə qoymuşdu dostum. Onu bezdirəcəm. Bir nömrəli dostum. Peşman olacaq məni ora çağırdığına. Niyə bilmirəm? Çünki onu bezdirəcəm. Çalışacağım onu bomba atım. Neysə eləyim. Məndən qaçacaq ümid edirəm. İndi edirəm ki, qaçar. Hək qaçsın bir dənə. Canım qurtursun. Görək nə olacaq dostlar. Görək istəyirəm ki, bezdirə birinci olum. Görək bunu bacaracaq mı? Bezdirə onu birinci olaq. Neysə. O ilk gedişdən yaxşı başladıq dostlar. Dostum da xəritələrdən yaxınlıqdadır. Gedəcəm indi birazdan. Biraz əşyalar toplayım. İndi teleskop aldıq, nişanı qəşəkdir. Çanta da götürdük, əsas çantaydı, o da yekəsini götürdük. Sis bombanı da götürək, bizə lazım olacaq dostumuzu bezdirməkdə. Sis bomba yox, əsasən bizə adi bomba lazımdır. Bir də göz ağarıcı bomba lazımdır ki, dostumuzun maskesini çürürək. Ümid edirəm, bu video sizin də xoşunuza gələr. Belə video istəyirsinizsə, lütfən bəyən butonunu partladaq dostlar. Sizə heç bir deməyəcəm neçə like atın. Görün, siz özünüz ürəkdən neçə like edə bilərsiniz. Əgər videomu axıracanda baxmışsınız, sizə böyük minnətdaram. Nəysə, indi gedirik, görək kimlər tapacaq. Dostlar, mən çox danışdım dayanmaqda. Nəysə, oha, birini vurdum dostlar. Bir, iki. Dostum deyə buradadır dostlar. Ana dostum, buradadır baxlarım. Ayə. Hara gelsin, ayə. Dostlar, bombanı çarım. Görək, vura biləcəyik mi? At. Qaçma. Gül kimi vurmuşdum da, nə qaçmalıydım mütləq. Ayda, adi bombam qurmardı. Neysə, çatarıq indi onu vurmaqda. Oha, bir kildə daha. Onu mən vurmuşdum, sən niyə vurursan? Salmirə dostlar, mən vurduğum adamı götürür, vurur. Belə şey olar. Düz eləmişəm elə dostlar, bunu vurmaq lazımymış. İndi heç gedirik. Hara bilmirəm. Neynirsən, hə? Görək nələr olur. Ha dostlar, indi gedirik. Görək nə olur. Yaşay güllələrimiz də doludur dostlar. 180. Nəysə. Ona fikir verməyim. Bugünkü amacımız dostumuzu bezdirməkdir. Oba, qəşək pis bombayla bomba tatdım. Gəbra, come on. 27. Məndən qorxu, Allah haqqı dostlar. Bilməyib neyinib qaçdı. Mənə gəldi. Mənə azdırdı dostlar. Sənə hələ bu da azdı. Gəl bura. Dostlar, qaçır, ə bildiyin. Bütün gücünü yığıb qaçır. Nə bilir dəliyəm. Neysə, gedək. Az olmadı, birazdan yaxınlaşacaq. 30 saniyə vaxtımız qalıb. İndi gedək.
Bir çocuk haritadan bakar ya, görürüm de manyak kimi dalınca kaçıram. Neyse. Dostlar, hiç adam öldürmek peşinde de değilim. Özüm için kara geldi, onu bezdirmek için elinden gelen eləyəcəm. Ümid edirəm onu bezdirmeyi bacararam ya da öldürmeyi bacararam. İstəyirəm onu öldürüm. Görüm nə olacaq, nə baş verəcək. Dostlar, siz nədər qaçır? Ayda. İndi qaçmaz ha. Yani indi göz ağardıcı bomba olmalı dostlar burada. Qoyun baxın bir tənə. Bunu biraz belə bezdirək. Belə. Göz ağardıcı. Hə, buradadır göz ağardıcı bomba. Dostlar. Yan. Qaç. Ayda, tez atdım. Neyse, öz gözüm açıldı tez. Bu göz hələ açılmıyıb dostlar. Aya. Neyinirsən dostlar. Qaçını bilmirəm hara qaçsın dostlar. Öz ətrafında fırlanır ki, bir dən bunu bomba atmayayım. Wow, dostlar, dənizə tullandıq. Zona getmək üçün oradan çörpüyüm girmədik. Çörpüyünə getmək istəmədim, hələ üz-üzə gelində rahat. Gül kimi, hələ yazdı, gül kimi dəniz üzü görüm. Gedirik. Burada dostlar bir şey var, çantası olmayanda bu avtomatlara nətər qoyur belinə, o məntiqsizdir. Heç olmasa onun için bir şey qoyurdular. Oha, orada drop var. Adam yanına geçsin dostlar, tutaram onu, oradan qəşək vuraram. Allah dostlar, buradan qəşək vurmaq olar ha. Məsələn, qayın üstündəki adamı qəşək vuraram. Bunun nişan zəifdir, bunda daha qəşəkdir. Qəşək vuraram oradan adamı. Neyse, gidiyorsun dalınca. Dostlar, kaçırı bilmir neyləsin. Sis bomba. Elə bilir dostlar, göz ağartıcı bombadır, canınız adı gedəcək. Ya da adi bombadır, əlindəkini görmüş. Neyse. Dostlar, oradan ses atıram. Bura nə dəxlisi var, bura niyə girir o sis bomba nədir? Nə bilim, dilim dolaşır, neyse. Doğru girmənin yeri var idi, sən gəlir bir evi də girsin. Gül kimi bomba atıram. Dostum dostlar arxada qaldı, onu da bildim. Oha, dostum zonadan çıxır dostlar. Gördünüz, deyib da bir adam da öldürdük dostlar. Şeylər çıxdı. İnşallah birinci olarıq. Neçə nəfər qaldıq? 11 nəfəri biz üçümüzü çıxmaqla 8 nəfəri. İnşallah heç bir dostumuz ölməz. İndi dostlar bəlkə 3 nömrə dostumun yanına gedim. Bilirsiniz niyə? Bir nömrə də məndən deyil, 3 nömrəni də məndən deyilsək. Məncə maraqlı olur. 3 nömrəli hə, buralardadır, yaxınlıqdadır. Ayə, 3 nömrə, gəl bura. Oha, birinci olduq dostlar. Uy, zor oynadıq Allah, dostlar, süper oynadıq. Dostlar, həqiqətən zor oynadıq. Elə bir dostumu bezdirərək birinci olmaq istəyirdim. Elə o da oldu. Nəysə, mənə dəstəkləmək üçün aşağıdan kanalıma abunə olmaq, like atmaq unutmayın. Nəysə, bugünkü videomuz bu qədər. Sağ olun, salamat qalın, bye bye.